Galis yeri birinci nöqtəsidir bu. Burada baxdım. Avtomobilin hündürlüyü və təkər növçüləri imkan verir ki, buradan keçək. İnşallah ikinci dəfə çalışacağım buradan keçək. Bir tane daha. So, başladın. Güzel bir şey, şey kalmış. Çekil. Bak bakalım.
Bugün Forsaj Klub tərəfindən yığılmış maraqlı bir avtomobillə tanış edəcəm sizi. Bu Toyota Land Cruiser 79 bazasında yığılan evdir. Platformun üzərinə quraşdırılan avadanlıqlar ən çoxu Aribit şirkəti tərəfindən istehsal edilənlərdir. Aribit şirkəti 1975-ci ildən Avstraliyada fəaliyyət göstərir. Sirəm həmin şirkətin tarixindən sizə məlumat verin. Deməli, 1975-ci ildə həmin şirkət başlayıb fəaliyyət göstərməyə. Həmin şirkətin sahibi Ronald Brown Topi End vilayətində öz köhnə Land Rover avtomobilini idarə edirdi. Aktiv istirahat sevirdi həmin adam və uzaq məsafələrdə həmin avtomobil artıq yararsız hala gəlirdi. Və nəticədə ARB şirkəti dünyada yolsuzluq avtomobilləri üçün ən çox ehtiyat hissəsi istehsal edən brenddir. İlk növbədə yolsuzluq avtomobilini yolsuzluq şəraitində hərəkət etmək üçün hazırlayanda avtomobilin gedişat hissəsini dəyişirsən. Məsələ, bu avtomobilin üzərinə 2 inç askı quraşdırılıb, bu da avtomobilə 5 cm hündürlük verib. Avtomobilin qabaq hissəsi körpüdür, arxa hissəsi körpüdür, amma qabaq hissədə pürjindən ibarətdir, arxa hissə resordur. İndi siz ilə baxasınız. Avtomobilin pürjinləri və amortizatorları yenilənib, daha güclü olub, daha yolsuzluqda hərəkət etmək üçün dözümlü olub. Sonra isə körpülərin içində dəyişikliklər eləmişik, körpülərin diş sayını dəyişmişik və ARB Tuning Atelyesi tərəfindən işlənmiş diflok mexanizmlar qoyulub həm qabaq körpüyə, həm isə arxa körpüyə. Avtomobil ön hissəsinə gəldikdə isə gücləndirilmiş bumper avtomobili zədədən qoruyur. Bu bamperin də xüsusi konstruksiyası var. Məsələn, haradasa zərbə alanda bu bamper əyilir. Amma istehsalçı tərəfindən, zavod tərəfindən buraxılmış bamperdən güclü və fərqlidir. IPF işıqlar da ARB şirkəti tərəfindən istehsal olunur. Qapağı çıxardığında görəcəksiniz ki, adi sarı işıqdır, gücləndirilmiş sarı işıqdır. Sonra isə bamperin üzərində duman əleyhinə fənərlər və hər bir yolsuzluq avtomobildə olduğu kimi dartıcı Kevlar iplə. Kevlar ip adi trosdan güclüdür, çünki Kevlar ip xüsusi bir materialdan işlənir. Trosla müqayisə eləsək, adi dəmir trosla Kevlar ipi müqayisə eləsək, haradasa arasında bir 10 kilo yaxın fərq var. Gücləndirilmiş bamperə əlavə olaraq yan qoruyucu borularda quraşdırılır. Baxın, düz qabaq qanaddan başlayır, qapıların aşağısını tutur, düz arxa qapıya kimi. Həm də buradan avtomobil binmək rahat. Məsələn, ayağını qoysan, artıq avtomobil hündürləşib və rahat avtomobilin salonuna daxil ola bilərsən. Bildiyiniz kimi, Toyota Land Cruiser 79 avtomobili pikap modelidir və bu avtomobilin əsas özəyi, əsas maraqlı bir elementi bunun arxa hissəsidir. Bu da biz tərəfdən xüsusi yığılıb. Bu avtomobil sizə imkan yaradacaq ki, siz ailəvi və yaxud dostlarınızla Azərbaycan və yaxud dünyanın hər bir bölgəsinə gedib rahat istirahat edə bilərsiniz. Bunu isə mən indi sizə sübut edəcəm. İndi isə
avtomobil arxasının bu qapısını açıram. Fikir verin, nə qədər məsafə var burada? Burada nələr var? Ən əsası soyuducu. ARB tərəfindən istehsal olunmuş soyuducu. Təsəvvür eləyin, bu soyuducu -18 dərəcəyə kimi ərzağı saxlaya bilər. Bu soyuducu həm 12 voltla, həm də isə 220 voltla işləyir. Çıxardıb, aparıb, haradasa bir evdə də qoyub işlədə bilərsiniz, yaxud avtomobilin içində. Soyuducun üzərində olan çıxollar, əlavə əşyaları bura qoya bilərsiniz. Xüsusi rels vasitəsilə, məsələ, soyuducunu çıxartmaq istəyirik elə, xüsusi rels vasitəsilə bunu biz edə bilərik. Sonra isə qapağı açıb, istənilən ərzağı, yaxud suyu bura qoya bilərik. Eyni qaydada bağlayırıq və qaytarırıq yerinə. Rahat funksiyadır. Sonra isə avtomobilin bu hissəsində quraşdırılmış elektrik avadanlıqlar var. Həmən avadanlıq 12 voltu 220-yə keçirir. Burada isə əlavə çıxışlar var. Rahat, məsələ, televizoru gətirib qoyub bu cihaz vasitəsilə işlədə bilərsiniz. 12-ni çevirir 220 volta. Burada görülən düymələr isə, hər düymənin öz funksiyası var. Birinci, bunları qoşmaq lazımdır. Sonra isə, məsələ, qabaq şıxlar, yan şıxlar, arxa şıxlar. Şıxların da göstərəcəm yerlərini sizə. Və maraqlı bir element avtomobilin arxa hissəsində yerləşir. Baxın. Düymə vasitəsilə balaza bir nasosu salıram işə və lazım olan yerdə əlimi də yuya bilərəm. Qaranlıqda, məsələ, əl yumaq üçün, buradan istifadə etmək üçün ışıq da var. Bu da arxanın avtomobilin bu hissəsinə quraşdırılıb. Sonra isə arxa görüntü kamerası. Çünki avtomobil arxaya verərkən sizə rahatsızlıq yaradır. Və yenə arxada iş görmək üçün yenə əlavə bir ışıq cihazı. İndisə keçək avtomobilin bu bir hissəsinə. Avtomobilin texniki hissəsi isə bir kənaya yerləşdirib. Bu isə hava kompresordur, düymə vasitəsi. Burada isə əlavə akkumulyator quraşdırıblar, bütün bu cihazları işləmək üçün və əlavə aksesuarlar həmən bu cibdədir. Mərkəzləşmiş elektrik sistemini buradan söndürürük, ayrılır ki, təhlükəsiz olsun. Sonra isə belə isə qoşuruq. Və avtomobilin bu hissəsində isə yenə boş yer var. Burada əlavə şeyləri yerləşdirə bilərsiniz. Və gəlirik əsas məqama. Əsas məqam avtomobilin üzərinə quraşdırılmış sığınacaq çadırlardır. İndi isə qalxıram avtomobilin yuxarısına, çadır açıram və baxın çadır hansı formanı alacaq. Bir də qeyd etmək istəyirəm ki, bu avtomobil aktiv istirahat və ekstrem üçün nəzərdə tutulub. Siz bu avtomobillə ailə ilə və yaxud dostlarınızla gedib rahat istirahat edə bilərsiniz. İndi isə üst çadır açıram. Burada pilləkan var, rahat qalxmaq üçün. Rahatdır. Bunu siz tək başına da edə bilərsiniz.
İndi isə bu hissəni çəkirəm qabağa. Bu da olur sizə evin girişi. Yəni ki, bunun içində rahat 3 nəfər yatıb dincələ bilər. Çadırın yanında əlavə aksesuarlar var. Məsələn, pəncərəni siz yuxarıda qaldıra bilərsiniz. İndi küləkdir, onu mən taxmıram. Hər iki tərəfdə. Bir dənə nümunə. İnsan içəridə rahat uzanıb. Nizad, necədir vəziyyət? Əla, rahat olur. 3 nəfər rahat yerləşirəm. Qoy orada yatsın, biz isə davam eləyək. İndi isə... Bu isə başqa bir çadırdır. Bu da rahat açılır, baxın. İndi isə baxın. Buradan çadırın altına dayaqlar qoyursan, hal-hazırda asfalt üzərində olduğuna görə bunu etdirir və biraz hava küləklidir. Və rahat-rahat, məsələn, sərinlikdə istənilən işlərini yaxud istirahatı edə bilərsən. Eyni qayda ilə həmən çadır yerinə yığılır. Burada isə yerləri var. Təzədən qaytardım, bağladım yerinə. Və sizi bir maraqlı brendlə tanış etmək istəyirəm. Bu Renault Rack brendidir. Avtomobillər üçün aksesuar buraxır. Həm yolsuzluq avtomobilləri üçün, həm də sedanlar üçün. Renault Rack damları çox rahat damlardır, çünki yarı plastik, yarı alüminiumdan işlənilib. Bu damın o qədər çox funksiyası var. Siz ora öz velosiped vizi, yaxud balaca lotkanı, yaxud xizəyi yerləşdirib rahat bağlaya bilərsiniz. Bağlamaq adi vasitə ilə yox. Xüsusi plasmasdan avadanlıqlar var ki, sizin həmin əşyalar rahat siz orada bağlaya bilərsiniz. Bu isə bizim növbəti verilişimizdə olacaq. Ətraflı tanış edəcəm sizi və yenə qayıdaq bizim avtomobilə. Həmin Renault Rack damın üzərinə quraşdırılmış Bush Ranger ışıqları. Bu da ARB şirkətinə aiddir. ARB şirkəti tərəfindən istehsal olunur. 2 ışıq uzağa vurur, 2 ışıq isə yaxına. Ümumi bu ışıqlar pult vasitəsilə də idarə olunur. Baxın, həmən pult mənim əlimdədir və yuxarı ışıqları qoşdum, söndürürəm, bir də qoşuram. Sonra isə yan ışıqlar, baxın. Keçəyən arxaya. Arxanı həmsin. Pult vasitəsilə qoşuram. Keçdi avtomobilin bu hissəsinə isə, bu hissəsi də yenə. Pult vasitəsilə qoşulur və yaxud sönür. Belə hazırlanmış xüsusi avtomobillə siz ailəvizlə, dostlarınızla rahat, aktiv istirahat edə bilərsiniz. Əgər siz də belə bir avtomobil və yaxud belə bir aksesuar əldə etmək istəyirsinizsə, bizimlə bu nömrələrlə əlaqə saxlayın. Deməli, marşrutun başlanğıcında problemlər oldu. Problemlər də ciddi problemlərdir. Mənim avtomobilin qranatı sındı. Amma qranatı ardısı bir ayda qoymuşdum, qaba qranatı. Sındı, saxladım məcbur avtomobili. İndi isə Jeep Wrangler avtomobildə rulivoyun soşqası var, oradan qayqa asılı düşüb rulivoyu döndərmək olmur. Dayan görək. Çək gələ.
İndi şey çatı ses tapıram. Görün bende olmalı. Rulü Vontiagas'ın da problem oldu. Bolt, belə bir bolt, qayka düşdü, itdi və artıq sükanı sağa-sola döndürəndə avtomobil reaksiya vermirdi. Və ehtiyat hissələrimiz var, indi çalışacaq birdən belə qayqadan tapaq, avtomobili düzəldək və heç olmasa avtomobilin bu ucu Wrangler avtomobili hərəkət edə bilsin. Mənim avtomobilim qalacaq burada. Marşı geri qaydanda qranatı çıxardacağım, avtomobilin qranatını sökəcəm. Çünki belə zədəli qranatla hərəkət etmək olmur. Vasil Ekstrem'de bunu yaşamaq lazımdır. Farsar sərhədlərə yox deyil. Deməli, problem düz bu məkanda baş verdi. Bu məkan həmin marşrutun, Baskal marşrutun başlanğıcıdır. İlk çətin nöqtəsidir. İstəyirəm, biz tarixə baxasız, arxiva baxasız, bizim burada avtomobillər necə əziyyət çəkiblər. Hə, bax, buradır. Bura dərindir. Belə kaliyadır. İndi bilmirəm nə dərəcədir, amma yaxşı maşın böyrüsü ki, böyrüsü gəndə qorxur. Aşan deyil orada, narahat olur. Böyrüsü gəndə yüzlü prosto bir aborota. Orada dayandırdım, altı blokirov kəsmək, altı oturduqsa qalır. Buradan malçuk bir məkan var bura, qalan kamısına. Marşrutun başlanğıcında, marşrutun ilk nöqtəsindəyik və hərəkəti davam edirik. Yenə də xatırlatmaq istəyirəm ki, mən avtomobilin burada qranatını sındırdım. Wrangler avtomobilin burada sükanda problemi oldu. İndi problemi aradan qaldırırlar. Bir dənə yeganə buradan keçən avtomobil oldu. Toyota Land Cruiser 105 avtomobili 42 düymlük təkərlərlə. Bu məkan elədi ki, əgər burada avtomobilin altı oturmasa, buradan avtomobil rahat hərəkət edəcək. Bizim kalında ən hündür avtomobil, Forsage klubunda ən hündür avtomobili, Toyota Land Cruiser 105 avtomobili 42 düymlük təkərlərlə buranı rahat keçdi. Və hətta müqayisə üçün arxadan Toyota Land Cruiser 80 avtomobili gəldi, 36 düymlük təkərləndi, yenə o da keçə bilmədi, əziyyət çəkdi. Jeep Wrangler'ın üzərinə isə 39 düymlük təkər quraşdırılmışdı. Bəs Rexinin bunu yaşamaq lazım, Forsage sərhədlərə yox deyir. Vasil Ekstrem bunu yaşamaq lazımdır. Forsage sərhədlərə yox deyir. Bax, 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 bax
Orada yolda. Yo yo aşağısına boğazından kesin boğazından. Yavaş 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 Emin yavaş yavaş. Yavaş yavaş yavaş. Basın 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 basın.